Bazen aralarında 20-30 yaş fərqi olan münasibətlər görürəm. Məsum deyil, xəstəlikdir. Publika az xəbər verir ki, bu sözləri Instagram'da 7 milyona yaxın izləyicisi olan Türkiyəli müğənni Reymin yazıb. Müğənni qadın-kişi münasibətlərində böyük yaş fərqini qəbul etmədiyini açıq şəkildə bildirib. Xoşuma gəlmir, görmək istəmədiyim səhnələri görürəm. Ətrafımda o qədər çoxdur ki, deyə ulduz sözlərinə əlavə edib. İddia olunur ki, yaraşıqlı müğənni bu sözləri ilə özündən 20 yaş kiçik həyat yoldaşı Şeyma Subaşıdan boşandıqdan sonra 30 yaş kiçik Sağla Altunkaya ilə görüşməyə başlayan Acun Zalıya işarə edib.